içində üzv olan qadınlar siyasi məhbuslara azadlıq tələbi ilə aksiya hazırlaşırlar. Onlar qeyri-adi bir aksiya növü seçiblər. Şəhərin mərkəzində də olmasa, şəhərdən kənarda olan Femida heykəli deyilən Ədalət Parkı adlanan bir yer var. Bura Binə qəsəbəsindədir, çox uzaq bir yerdir. Və ora gəliblər, orada öz etirazlarını bildirmək fikrinə düşüblər. Bunun üçün onlar səssiz vəziyyətdə siyasi məhbuslara azadlıq, gözlərin bağlanmış şəkildə qollar var. Qolları bağlı şəkildə. Aksiya səssiz aksiyadır. Bu aksiya ümumiyyətlə günahsız insanların azad edilməsinə yönəlib. Eyni zamanda da Tofiq Yadovlu azlıq aksiyası keçirir və ona dəstək aksiyası da sayıla bilər. Yəni, plakatların əksəriyyətində Tofiq Yadovlu adı var. Aksiyadan əvvəl xanımlar bildirdilər ki, yəni buranı
seçməkdə, məkan olaraq buranı seçməkdə əsas məqsədləri də yəni ölkədə ədalət adına bir park var. Yəni bu park Ədalət Parkı adlanır və burada da Femida, yəni Ədalət İlahiyyəsi Femidanın heykəli var. Yəni yer seçməyi də sırf ona görə seçiblər. Yəni aksiya baş tutmuş hesab olunur. Yani bununla bağlı nəsə deyə bilərsiniz mi? Jurnalistlərin suallarını cavablandırdılar. Yəni susmaqla üstün tutdular aksiya iştirakçıları. Yəni bildiklərinə görə yəni aksiya dinc aksiya olur, susmaqla bağlı. Ona görə də heç bir söz demədilər. Aksiyada əsas məqsəd ədalət heykəlinin qarşısında bu aksiyanı ona görə təyin elədik ki və əllərimizi bağlayaraq, ağzımızı bağlayaraq bu ölkədə, bu rejimdə əgər insanlar danışırlarsa, onları susturmaq üçün həbsxanalara atırlar. Siyasi məhbuslarımıza azadlıq istəyirik, Tofiq bəyə azadlıq istəyirik. Ona görə də biz qadınlar bu günlərin, bu heykəlin qarşısını təsadüfən seçmədik. Biz bu ölkədə ədalət istəyirik, azadlıq istəyirik, demokratiya istəyirik. Ona görə də öz etirazımızı bu şəkildə hakimiyyətə çatdırmaq istədik. Bir də mən də bir söz deyim. Bizim burada bir bizim bu aksiyada məqsədimiz həm də qollarımız ağlıq bağlı, qollarımız bağlı şəkildə göstərdik. Bütün xalqa, Azərbaycan xalqa verdiyimiz əsas ondan ibarətdir ki, bu hakimiyyət, bu idarəçilik tamamilə haindir Azərbaycan xalqına, hər bir vətəndaşa düşməndir. Yəni hər ədalətin burada hakimiyyətdə nəsə ədalət gözləmək, hər hansı bir yumuşaq şəkildə, böyük şəkildə nəsə bir tam azalma gözləmək mənasız aldıq. Yəni, çox sadə rəfiq olar. Heç bir ədalət gözləməyək. Bu, Azərbaycanda azalmanın bərpa olması, ədalətin bərpa olması, normal demokratik quruluşun alması, hər bir vətəndaşın xeyrinə olan normal bir cəmiyyətin qurulması. Ancaq bu hakimiyyətin istifasından sonradır. Biz buna demək, ədalət dəryada damla qədər olsun, yoxdur Azərbaycanda. Bunu getirdim. Verdiyimiz məşəd bundan ibarətdir. Azərbaycanda qanun şah deyil, şah qanundur. Ona görə biz bu buranı seçmişik ki, ən azından ədalət simvolu olan bir heykələ heç olma müraciət eləyək. Bəlkə heykəl bizə cavab verə ki, Azərbaycanda demokratik ölkə olması, qanunun şah olmasını bizlə bərabər o da tələb eləyə. Biz bütün siyasi məhbuslara azadlıq diləyirik. Biz bütün siyasi məhbuslara haqsızlıq olunduğunu bilirik. Bütün Azərbaycan da bunu bilir. Bütün xalq da bunu bilir. Hamı bilir ki, şərlənməklə bütün siyasi məhbusların hamısını aradan qaldırırlar. Bununla da onlar heç bir istədiyi fikrə, istədiyi diktaturaya nail ola bilməyəcək. Biz haqq istəyirik, biz ədalət istəyirik, biz qanun istəyirik, biz qanunun aləli olmağını istəyirik, biz qanunun şah olmasını istəyirik. Bu qədər əzilmək, bu qədər zülüm eləmək, bu qədər işgəncə verilmək düzgün deyil. Bununla ölkəni idarə eləmək olmaz. Belə ölkə idarə eləmək olmaz. Heç yerdə olmayıb, olmayacaq da.
Yəni mən azadlıq istəyirəm. Mən azadlıq tələb eləyirəm bütün siyasi məhbuslara, şərlənib tutulanlara, Tofiq Yaqubluya, milli qəhrəmanımız olan insanlara azadlıq tələb eləyirəm. Haqq sözüdür. Azərbaycanın haqq sözü olanların səsini kəsə bilməyəcəklər, səsini susdura bilməyəcəklər. Biz bu heykəli ona görə seçmişik ki, ən azından qanunu pozanlar bu heykələ baxsınlar, utansınlar. Bu heykəli ya da aradan götürsünlər ki, qanun yoxdur. Əgər qanun varsa, bu heykəl qoyulubsa, qanunu idarə eləsinlər. Qanunu şəkildə idarə eləsinlər. Xanım, özünüz soyadınız? Adınız nədir? Sevdə İsmailova. Xançəbəs partiyasındansınız? Bəli. Xanımlar nə lazımdırsa dedilər. Mən orada heykəlin qabağında dizlərimi yerə qoydum. Boynumu belə əyməklə məqsədim oydu ki, bir kəsilməyən başımız qaldı. Yəni o heykəldəki qılıncla başımızı da kəssinlər. Bəli. Qılıncla bir kəsilməyən başımız qaldı. Yəni mən o məqsədlə başımı belə qoydum ki, bir kəsilməyən başımız qaldı. Ağzımızı bağlayıblar, qollarımızı bağlayıblar. Haqq sözünü deməyə qoymayıblar, bir kəsmədilər. Başımız qaldı, onu da kəssinlər, rahat olsunlar. Bəli. Bəli.